Müğənni Afaq Aslanın Mas adı ilə məşhurlaşan erməni blogerlə görüntüləri yayılıb. Oxu24.com xəbər verir ki, onlar Nüsrət Gökçənin Dubaydakı restoranında bir araya gəliblər. Buna səbəb isə Rusiyalı model və blogger Muhanat Beşin təşkil etdiyi qonaqlıq olub. Erməni blogger və onun dostları ilə əylənən Afaq Aslanın görüntülərini isə Mas və Muhanat Instagram story-da paylaşıb. Qeyd edək ki, Mas və Muhanat bahalı həyat tərzi ilə tez-tez gündəmə gəlir. Afaq Aslan isə sonuncu dəfə mediada Braziliyalı iş adamına ərə getməsi barədə çıxan xəbərlərlə yer alıb.